albalı dərini nəmləndirir və qırışları yox edir. Videoya başlamazdan əvvəl mənə dəstək olmaq üçün videonu bəyənib paylaşmağı unutmayın. Albalı çox dadlı və sulu meyvədir. Bu meyvə yaşlanmanı yavaşladır və immunitet sistemini ideal səviyyəyə yüksəldir. Albalının rəngi tündləşdikcə tərkibindəki vitaminlər çoxalır. Albalının sağlamlığımıza bir çox faydaları var. Narahatlıq riskini azaldır, yuxusuzluğu aradan qaldırır, iştahı açır, maddələr mübadiləsini sürətləndirir və bədəndəki yağların əriməsini artırır. Yorğunluğu aradan qaldırır, görmə qabiliyyətini artırır, revmatizma və oynaq ağrılarına yaxşı, çox təsirlidir. Albalının hətta qara ciyəri təmizləmək xüsusiyyətləri də vardır. Sidik qovucudur. Böyrəklərdəki problemlərin də qabağını alır. Qəbizliyi və ishalı aradan qaldırır. Sinirləri qüvvətləndirir. Qanı təmizləyir. Çox yaxşı hərarət salıcıdır. Albalı qanın laxtalanmasının qarşısını alır və qanı artırır. Qan təzyiqi zamanı da albalı yemək çox faydalıdır. Gün ərzində bir stəkan albalı şirəsini içmək insan orqanizmi üçün olduqca faydalıdır. Albalını həm də gənclik dərmanı da hesab etmək olar. Albalı şirəsi gənc və gözəl dəri üçün ideal meyvədir. Sızanaq kimi dəri problemlərinin qarşısını alır, dərini parlaqlaşdırır və nəm tarazlığını təmin edir. Albalı suyu dəridəki qırışları aradan qaldırmağa kömək edir. Ev şəraitində albalıdan çox sadə, ucuz bir maska hazırlamaq olar. İndi sizə həmin maskanı təqdim edirəm. Sadəcə bir neçə ədəd, 4 və ya 5 ədəd rəngi tündləşmiş qara albalını götürürsünüz. Çərdəkdən çıxarıb əzirsiniz. Həmin albalını üzünüzə maska edirsiniz. Dərisi yağlı olan xanımlar bu maskaya bir dilim limonun suyunu əlavə edə bilərlər. Bu maskanı hər gün üzünüzə istifadə edə bilərsiniz. Və inşallah 10 gün sonra möhtəşəm dəriyə sahib olarsınız.